Bir tərəf deputatlardan daha biri, Akademik Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri, sabiq 1-ci vitse-spiker və ex-1-ci vitse-premier Ziyad Səmədzadə imza vərəqələrinin namizədliyini yenidən irəli sürdüyü dairənin seçki komissiyasına təhvil verib. Belə ki, Ziyad Səmədzadə hazırda parlamentdə təmsilçisi olduğu dairədən 23 saylı Nəsimi Sabayıl dairəsindən seçkilərə qatılıb. Qeyd edək ki, Səmədzadə 6-cı dəfədir seçkilərə qatılır və 4 dəfə millət vəkili seçilib. O, bir dəfə Sovetlər dövründə deputat olub, son 3 çağırışda da Milli Məclisdə Bakını təmsil edib. Hakim Yeni Azərbaycan Partiyası isə həmin dairədən Rəhimov Elnur Fədailoğlunun namizədliyini irəli sürüb. Hələlik sözü gedən dairədən heç kimin namizədliyi qeydə alınmayıb. Səmədzadənin namizədliyinin qeydə alınması məsələsinə sabah yanvarın 3-də dairə seçki komissiyası tərəfindən qərar veriləcək.